kardiyolojiye son 10 ilde, 15 ilde yüksek bir sırayış, inkişaf dövrü keçibdi. Bəs biz həkim olaraq bundan 50 il sonra tibbin inkişafını nədə görürsünüz? Necə təsəvvür edirsiniz daha doğrusu? Sizcə nə ola bilər? Məncə, nəyin üzərində işləyir? Artıq daha çox profilaktikaya önəm veriləcək. Yəni, misal üçün, damarda daha yaxşı stent yox, düz doğu da olacaq. Amma xəstənin ümumiyyətlə bura gəlib çıxmaması üçün bir iş. Yəni, preventiv kardiyologiya, preventiv tələbət inkişaf edəcək. Dərmanlı stentlər var idi, sonra dərmansız, dərmanlı, əriyən stentlər, sonra yenə dərmanlı stentlərə qayıtdıq. Üçüncü nəsil stentlərimiz var artıq, daha nazik profili stentlər. Amma yenə də, mənə görə gələcək artıq genetik bir müdaxilələr, selektiv targetlənmiş dərmanlar, yəni verdiyiniz dərman bilavasitə olaraq orqanizm müəyyən bir hissəsinə təsir göstərəcək. Onlar preventiv kardiyologiya, yəni genetik artıq müdaxilənin söhbət ki, artıq bəzi belə dərmanlarımız var, istifadəyə başlanılıb. Misal üçün, aləvi hiperxolesterimiya müalicəsində sırf hiperxolesterimiyanı əmələ gətirən reseptor defektinə təsir edən artıq dərmanlarımız var. Düzdür, indi birinci mərhələdə istifadədir, başlanğıcdır. Amma məncə gələcəkdə bunlar artıcı və bütün zahirlərdə olduğu kimi kardiyologiyada da daha selektiv, daha az təsirli və preventiv, yəni öncədən artıq qabaqlama taktikası ilə təsir edən müalicələr olacaq. Niyə bu sualı edilmək? Bilirsiniz ki, bir il bundan qabaq Elon Musk tərəfindən bir prezentasiya olmuşdu. Həmin prezentasiyada Elon Musk elan eləmişdi ki, insanlara xırda bir nəsə bir şey yerləşdirilərək, onların gələcəkdə sağlamlığını kontrol altında, onların sağlıq durumunu nəzarət eləmək, o baxımdan deyirəm ki, yəni nə olar? Yəni, məncə bu tam reallıqdır və bu yavaş-yavaş da olunur. Sadəcə, hər şeydə olduğu kimi, burada da, yəni ki, ilkin bir şey bahalıdır, açıq deyək, bahalıdır və hamı tərəfinə istifadəsi o məhdudlaşır. İnkişaf etdikcə, mükəmməlləşdikcə, sayı artdıqca, bunun digər insanlara da belə deyək də əl çatan olur və sayı artır. Sonuçta yenə də bu xüsusi, misal üçün, artıq jiletlər var ki, üzərində datçiklər deyənilir və elə elementar olaraq saatı götürək, elektron saatları. Yəni, hazırda, misal üçün, onun indiki zamanda bir aparmada kardiograma çəkmək şeyi var. Misal üçün, bu səhvələrimizə Apple Watch-lardır. Son məsələf Apple Watch var idi. Onların EKG çəkmək şey var, funksiyası var və təzə çıxmışdı. Artıq 3-4 aydan sonra bir neçə dəfə həyat qurtarıcı təsir olunca insanın qəfil bir aritmiyası oldu. Elementar barmağını qoydu saatın üstünə, kardiograma çəkildi, həkiminə göndərildi, təcrübə olaraq xəstə qospitalizasiya olundu. Təzyiq ölçən qol saatları artıq yavaş-yavaş həyatımıza girir. Elementar olaraq indi hamı istifadə edir ürək vurulan sayının gecə və ya gündüz çıxılarının ölçülməsi. Məsələn, mənə müraciət edən xəstələr içində olub ki, gecə taxikardiyası olub xəstənin. Məsələn, ona əsasən bəli xəstəni müayənə etmişik və görmüşük ki, bəli, sən demə bu xəstənin ciddi hipertoniya problemi var idi, xəstənin metabolik pozulmaları var idi. Sadəcə olaraq əlindəki saatdan gecə vaxtı taxikardiyanın olmağını görüb, artıq bu bizi şübhələndirdi.